Hollywood aktrisası və BMT-nin xoşməramlı səfiri Angelina Jolie fransız moda jurnalı olan Madame Figaro-nun noyabr nömrəsi üçün kamera qarşısına keçib. Foto nəşrin baş redaktoru Richard Jenrier tərəfindən Instagramda yayımlanıb. Şəkildə çılpaq Jolie mərmər vannada uzanaraq obyektivə poz verib. Aktrisanın pərəstişkarları fotonu çox bəyəniblər. İzləyicilərdən biri "sadəcə mükəmməl" deyə Angelinanı tərifləyib. O, "həmişə əfsanəvi olacaq" deyə başqa bir istifadəçi bildirib.